Mənzilimiz 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Dostlar, kreditlə sizə qəşəh mənzil təqdim edirəm. Aylıq ödənişi cəmi 370 manat. Mənzili ada keçirmək üçün iş yeri və arayış tələb olunmur tək şəxsiyyət vəsiqəsi ilə. Deməli, 16 mərtəbəli binanın 12-ci mərtəbəsi 58 kvadrat, sayqazların pulu ödənilibdir, işıq sistemi çəkilibdir. İki otağa rahat düzəlir, giriş hissəsi buradadır. Bura mətbəx üçün nəzərdə tutulubdur, gördüyünüz kimi. Biraz qaranlıqdır, yaxşı düşmür. Bura isə sanitar qovşaq hissəsi, bura isə qonaq otağı hissəsi. Bura isə qonaq otağı hissəsi. Gördüyünüz kimi işıq sistemi çəkilib, sayqazın pulu ödənilibdir. Bu mənzil təmirli olsaydı, hazır vəziyyətdə təmirli olsaydı, 75 min manat buranın qiymət olardı. Ancaq kreditlə olduğu üçün ilkin ödəniş 27 min manat, aylıq 370 manat, müddət isə 18 il. Əgər çox-çox ödəsəz, misal üçün 700 manatdan ödəniş eləsəz, müddət olacaq təxminə 9 il. Əmlakçı nömrəsini ekranda görürsünüz, xoşunuza gəlirsə, zəng edin, danışın, gəlin baxın. Sağ olun.